Heydər Əliyev şəxsiyyəti fenomeni Azərbaycanda bütün sahələrdə olduğu kimi hakimiyyəti dövründə Azərbaycansılıq məfkurəsini, Azərbaycansılıq ideologiyasının inkişafını hərf ilə tövbə vermişdir. İstər birinci hakimiyyəti dövründə, istər ikinci hakimiyyəti dövründə Heydər Əliyev bütün sahələrdə Azərbaycanın nəinki regionda, həm də bütün dünyada, yaxın da uzaq ölkələrdə tanıtmaq üçün demək olar ki, misilsiz işlər görmüşdür. 1969-1982-ci illərdə Azərbaycanda hakimiyyətdə olduğu birinci dövrdə onun yaxşı başa düşdüyü bir şey vardı. Biz müstəmləkə əsarətində, Rusiya imperiyasının əsarətində olduğumuza baxmayaraq, Azərbaycanın daxilində dilimizi, adət-ənənəmizi, mental dəyərlərimizin inkişafına xüsusi yer ayırmalıyıq. 1978-ci ildə qəbul edilmiş konstitusiyamızda hələ o vaxta qədər olmayan Azərbaycan dilinin dövlət dili kimi orada özləkçisini tapmasına xüsusi göstəriş verən Heydər Əliyev yaxşı başa düşürdü ki, bir millətin, bir məfkurənin inkişafı üçün onun dili daha önəmlidir. Və bu mənada Heydər Əliyev dili ilə bağlı, mental dəyərlər, bayramlarla bağlı, kökümüzdən süzülüb gələn və Azərbaycan xalqı ilə bağlı zəngin qədim tariximizdə olanların yenidən bərpası və inkişafı üçün bütün sahələrdə əlindən gələn bütün işləri görmüşdür. O, 1982-ci ildə daha yüksək vəzifəyə getməsinə baxmayaraq, oradan da, yəni mərkəzdən, Moskvadan, Azərbaycanda bu işlərin xüsusilə diqqətdə saxlanılması və Azərbaycansının məfkurəsinin inkişafına yenə də bu və ya digər sahələrdə diqqətin ayrılmasına həmişə nəzarət etməyə tövsiyə edirdi. Onun 21-ci əsrdə də bu işləri davam etdirməsini göstərmək üçün 2001-ci noyabrın 9-u onu Azərbaycanın paytaxtı Bakıda bütün dünyada yaşayan Azərbaycanlıların birinci qurultayının keçirilməsi, onlara bir axsaqqal, Azərbaycan rəhbəri kimi tövsiyəsi olmaq ibarət olmuşdur ki, harada yaşayırsınız yaşayır, Azərbaycan dilini, Azərbaycan mədəniyyətini, Azərbaycan iqtisadiyyatını, Azərbaycan siyasətinin təbliği başlıca məqsəd və qayəmiz olsun. O yaxşı başa düşürdü ki, bir xalqı qonşuları, uzaq və yaxın dövlətlərdə tanıtmanın ən gözəl göstəricisi məhz onun adət-ənənəsi, onun bayramları, onun düşüncəsi, onun dili və bütün bunlarla bağlı olan sahələr xüsusi önəm kəsb edir və diqqətdə saxlanmalıdır. Məhz 2001-ci ildən sonra adət hala almış, 5 ildən bir keçirilən Dünya Azərbaycanlıların qurultayına uzaq və yaxından gələn vaxtı ilə Azərbaycandan müxtəlif ölkələrə səfərlənən və təhsilini geniş və dünyanın ən məşhur universitetlərində alan insanlar məhz Azərbaycansılıq ideologiyasının doğrudan da bütün ölkələrdə yayılması, tanıdılması kimi döyüşlərdə bu gündə öz işlərini əsirgəmirlər. Bilirsiniz ki, Heydər Əliyev şəxsiyyəti o şəxsiyyətdir ki, onun qoyduğu ideologiya, Azərbaycansılıq məfkurəsi təkcə onun Azərbaycanda hakimiyyətdə olduğu illərdə deyil, o, ümumiyyətlə həyatda olduğu bütün dövrdə bu məfkurəyə, bu ideologiyaya sadiq qalmış və bu sahədə əlindən nə gəlir hamısını etməyə çalışmışdır. Və 2003-cü ildə ondan sonra da hakimiyyətə gəlmiş İlham Əliyev məhz həmin Azərbaycansılıq ideologiyasının, məfkurəsinin inkişafına xüsusilə qayğı göstərmişdir. Heydər Əliyevin dövründə xaricdə təhsil almağa göndərilən gənclərin sayı dəfələrlə artırılmışdır. Məhz həmin gənclər sonradan oxuduqları, gördükləri, aldıqları təhsili Azərbaycanın mədəniyyətinin, iqtisadiyyatının, siyasətinin inkişafına ayırmaqla yenə də bu sahədə demək olar ki, inkişafa müxtəlif tövbələr vermişdir. Və hamımızın xatırladığımız Heydər Əliyevin daha məşhur olan mən fəxr edirəm ki,
Azərbaycanlıyam. Mən fəxr edirəm ki, həmişə Azərbaycansılıq məfkurəsi və ideologiyasının inkişafı üçün göstərişlər verib və bu sahəyə diqqət ayırmışam kəlamı. Ümumiləşdirib bunu deməyə əsas verir ki, Heydər Əliyev şəxsiyyəti fenomeni Azərbaycansılıq məfkurəsinin inkişafına, daha da genişlənməsinə və bütün dünyada Azərbaycan xalqının tanınmasına xidmət edən bir iş olmuşdur. Azərbaycan məfkurəsi haqqında geniş məlumat verdi. Mən bir daha onlara təşəkkür etmək istəmirəm. Mən əsas Heydər Əliyevin Azərbaycan dilinə və Azərbaycan ədəbiyyatına, eləcə də mədəniyyətinə, incəsənətinə, teatr sənətinə deməli töhfəsini onun qayğısından söz açmaq istəyirəm. Birinci növbədə onu qeyd edir ki, Heydər Əliyev Konstitusiyada müəyyən dəyişikliklər olan vaxtı müxtəlif alimlərimiz, şairlərimiz Azərbaycan dilini türk dili kimi, yəni başqa adda Konstitusiyada təsbit edilməsini istəmişdilər. Amma Heydər Əliyev öz təkidli qərarı ilə bunu qəbul etməmiş və bəzi alimlərin də buna təsdiq etmiş və 1995-ci il 12 noyabrda təsdiq olunmuş Azərbaycan Respublikasının Konstitusiyasına əsasən Azərbaycan dili 21-ci maddədə Azərbaycan Respublikasının rəsmi dövlət dili kimi təsdiq olunmuş və bu hal-hazırda indiyə kimi də öz hüququnu saxlayır. Yəni bu ən böyük işlərdən biridir. Bundan əlavə Heydər Əliyevin ədəbiyyat tariximizdə olan həm qədim dövr şairlərimiz, həm də müasir dövrdə yaşayan şairlərin yubileylərinin seçilməsində, onların kitablarının məşhur olunmasında, onların heykəllərin qoyulmasında, onlara müəyyən filmlərin çəkilməsində çox böyük əhəmiyyətli rol oynamışdır. Məsələn, Nizami Gəncəvi bilirsə 12-ci əsrdə yaşamış və o əsərlərini fars dilinə yazmışdır. Və buna görə də farsla, deyək ki, İranlılar, yəni digər xalqlar onu öz şairləri hesab edirlər. Amma Heydər Əliyevin deməli əməyi ilə, göstərişi ilə onun əsərləri Azərbaycan dilinə tərcümə olunmuş. Nizami sonra müxtəlif nəşrlər, əsərlər nəşr olunmuş, Azərbaycan tərcümə olunmuş və Bakı mərkəzində ona ən böyük bir heykəl ucaldılmışdır. Və Nizami Gəncəviyə aid özəl bir film çəkilmişdir. Orada Nizami Gəncəvi obrazında Müslüm Ağamayev deməli ifa etmişdir və belə göstərmişdir. Bax, Nizami Gəncəviyə belə. Hal-hazırın özündə də Nizami Gəncəvini yəni bizim şairimiz deyil, yəni xas şair olduğunu deyənlər var. Sonra Dedikorduq bayırma deməli dastanı haqqında. Dedikorduq dastanı bilirik ki, qədim türkləri deməli bir ortaq dastanıdır və bu dastan 30-cu illərdə, 37-ci illərdə repressiya dövründə Stalinin əmri ilə Azərbaycanda ümumiyyətlə SSR məkanında qadağan edilmişdir. Yəni onu belə bir ad vermişlər, mürtəci abidə. Yəni bu irtica, mürtəci yayan, yəni xalqa elə də xeyir verməyən bir dastan olduğu göstərilmişdir. Amma 1999-cu ildə yenə Heydər Əliyevin əmri ilə, qərarı ilə daha doğrusu, onun 1300 illik yubileyi qeyd edilmişdir. Və ondan əvvəllər də onun filmi çəkilmişdir Dədəqorqa aid və birəliş də Dədəqorqa dastanını müxtəlif deməli sadələşdirilərək həm orta məktəbdə, mən o sənə orta məktəbdə əlaqə gətirir, orta məktəbdə Dədəqorqa dastanının bir son 12 boyu var. Onun 3 boyu ayrı-ayrı siniflərdə kesildik, o yəni siz 7 siniflərdə, burada 10 siniflər var, okulda, yəni bu bizim gələcəyini demək, kesmiş tarifimizin. Mən də Heydər Əliyev haqqında öz fikirlərimi bildirmək istəyirəm. Hər bir xalqın milli azadlıq, istiqlaliyyət tarixində xilaskar rolunu oynayan dahi insanlar, şəxsiyyətlər olur. Həmin dahilər öz qətiyyətləri ilə xalqı arxasınca aparıb, ən taleyüşü məqamlarda xilaskar rolunu oynamışlar. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev dünya tarixində parlaq, silinməz qoymuş böyük şəxsiyyət, qeyri-adi zəka, fitri istedad sahibi, müdrik dövlət xadimi kimi düşmüşdür. Hər bir millət üçün fəxr olan zəhaldır ki, mənsub olduğu millətin tarixində unutulmaz şəxsiyyətlər yaşayıb yaradır. Bu dünyaya vida deyib xatirələrdə yaşayan insanları zaman-zaman xatırlatmaq adəti nə yaxşı ki, hələ qalır. Bu adət xatırlanan şəxsin timsalında bizə bir millət, bir xalq kimi nələrə qadir olmamızın, kimlərlə təmsil edilməmizin qurumunu yaşayır. Müəllimlərimiz və dəyərli sinifdaşlarımız Heydər Əliyev haqqında bir çox məlumatlar qeyd elədilər. Amma mən də qeyd eləmək istəyirəm ki, böyük ulu öndər Heydər Əliyev haqqında biz nə qədər çox danışsaq, yenə də azdır. Onun kimi böyük və dahi bir şəxsiyyəti vəsf eləməyə inanmıram ki, kimisə gücü çatar. Heydər Əliyevin ən böyük fikirlərindən biri də müəllimin qeyd etdiyi kimi Azərbaycancılıq ideologiyası idi.
harada və necə bir yerdə olmalısan asılı olmayaraq Azərbaycanlı olmalısan fəxr edin. Çünki Azərbaycanın Heydər Əliyev kimi böyük ulu bir öndəri var. Heydər Əliyev kimi bir lideri var. Və bugün bizim cənab prezidentimiz İlham Əliyev də Heydər Əliyevin yolunu tam davam elətdirir və eyni onun siyasətinin yolu ilə hərəkət edir. Heydər Əliyevin bizə qoyduğu bu böyük mirası öyrənmək və gələcəyə çatdırmaq hamımızın Azərbaycanlı olaraq vətənə olan bir borcudur. Və mən istəyirəm ki, burada olanlar hər zaman harada olmağınızdan asılı olmayaraq bir daha qeyd edirəm ki, Heydər Əliyev kimi bir liderinizin olmağına fəxr edin. Və mən bir şey demək istəyirəm ki, bu sözlə, Heydər Əliyevin də sözlə qüvvət verim. Bu qocaman dünyada mənim cavanlığım var. Qorqud qocalığım, sambabək cavanlığım, xətai qılıncıdır əsl qəhrəmanlığım. Mən vətəndən nə desəm var səsimlə deyirəm, odlar yurdu deyilən əbədim şanım var. Bu doğru olmasaydı, saçından dırnağıma ateşlə dolmasaydım, çoxdan söndürmüşdülər işığımı, nurumu, çoxdan sındırmışdılar sınmayan qürurumu. Tufanların əlindən didərdilər tükümü, baltalara güc verib kəsərdilər kökümü, bac vermədim düşmənə, bacala bilmədilər. Ruhumla, nəfəsimlə qoca şərqin ən dolu, ən zəngin aləmiyəm. Yenə də ayaqdayam, millətəm, millət kimi, dövlətəm, dövlət kimi, keçmiş uludan ulu, tarix qədimdən qədim. Xalqımı, millətimi mən bütün tarix boyu uca görmək istədim. Haqqım var bu istəyə, ən böyük ümidlərim bağlıdır gələcəyə. Bəyli bəyzadəliyəm, xaqanlıyam, xanlıyam, həmişə fəxr etmişəm, mən Azərbaycanlıyam.